Uşaqlar, gəlin, səsli əlifba edək. Buyurun, məlimə. Başladıq. Ağzını aç, boğazına baxım. Uşaq necə yemək istəyir? Nəm, nəm, nəm. Dərman içəndə nə edirsən? Uzun qulaq necə oxuyur? Dolu daşa dəyəndə necə səs çıxarır? Dang, darang. Səs salma. Nağara səsi necə olur? Necə nəğmə oxuyurlar? La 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 la. Kötüyü itələyəndə necə səs çıxarırlar? I I. Tısbağa necə edir? Tıs tıs. Çəkic əlini əzəndə necə edirsən? Of of. Sevinəndə necə qışqırırlar? Urra. Çay necə axır? Sürüşəndə necə edirsən? Yehyu. Sürüşəndə necə edirsən? Yehyu. İt necə hirslənir? Mırrrr. Hə, Amin düz deyir. Telefon necə səs salır? Zıng, zıng. Yatanda necə xoruldayırlar? Xorpş, xorpş. Qaz balaları necə edir? Qa, qa, qa. Saat necə edir? Çik, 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 çik. Uşaq necə ağlayır? Baba necə öskürür? Sən baban elə öskürür? Mən babam belə öskürür. Uşaq maşını necə sürür? Ğım, ğım, ğım. Külək necə səs salır? Təəssüflənəndə nə edirsən? Eh. Cücələri necə çağırırlar? Cip, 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 cip. Barabanı necə çalırlar? Cum, cum, cum. İnəyi necə qovurlar? Şanakibi necə oxuyur? Qazanda xörək necə qaynayır? Pıq, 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 pıq. Toyuq cücəni necə qovurlar? İlan necə edir? Fış. Böcək necə uçur? Afərin uşaqlar. Biz sizinlə səsli əlifba elədik. Salamat qalın dostlar.